Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hər kəsi anası bir dəfə dünyaya gətirir. Məni isə iki dəfə Sferahaz xəbər verir ki, bu sözləri aktyor aparıcı Azər Baxşəliyev Əqab Qaraya verilişində xəstəliyindən danışarkən deyib. O bildirib ki, böyrək çatışmazlığından əziyyət çəkdiyi zaman donor anası olub. Böyrəklərimin hər ikisi sıradan çıxmışdı. Anam böyrəyinin birini mənə verdi. Bunun üstündən 4 il keçib. Amma bugün də eyni xəstəliklə mübarizə aparıram. Yaxın zamanlarda əməliyyata gedəcəyəm. Donor tapılsa, ikinci dəfə böyrək köçürüləcək. Bacardığım qədər biruzə vermirəm, amma istənilən halda bu bəlli olur. Bəzən düşünürəm ki, anamın verdiyi böyrək də xarab oldu. Heç nədən anamdan böyrək götürdüm. Amma qismət budur. Heç vaxt neqativ düşünmürəm. Ən azından bu xəstəliyin bir çıxış yolu var, işimlə xəstəliyimi qarışdırmıram. Mənəvi olaraq çox çətin olsa da, gün ərzində xəstəliyim heç yadıma düşmür.